2024-cü ilin ilk videosunda sizləri salamlayıram dostlar. Və istəyirəm bu videonu o mövzui əsredim ki, nəyə görə 2023-cü ildə ingilis dili öyrənməyə başlayıb, amma bu prosesi tamamlay bilmədiniz. Təbii ki, bu əksəriyyətə aiddir. Düzdür, self-study ilə artıq son illərdə biz müəyyən bir irəliləyiş və uğurlar əldə etmişik, lakin bunu da etiraf etməliyik ki, hələ də məsəl üçün 100 Azərbaycan dilində ingilis dili öyrənmək istəyən tələbə və qeyri-tələbə varsa, bunların təxmini 90 nəfəri kurslara üst tutacaqdır. 5-8% isə self-study xidmətinə yararlanacaq. Mən əslində bunu çox normal qəbul edirəm, çünki 3-4 il əvvəl bu statistika daha aşağı idi. Lakin bu 90 nəfərin timsalında onlara bəzi suallar buradan ünvanlamaq istəyirəm ki, bu suallara sadəcə özünüz cavab verərək mənə rəngə həqiqəti başətmiş olacaqsınız. Birincisi, illərlə ziyarət etdiyimiz fərqli kurslar. Bundan əvvəl bəlkə bəziləriniz universitetdə ingilis dili təhsili almışsınız. Ondan əvvəl də demək olar ki, məktəbdə 11 ilə yaxın ingilis dili təhsili aldıq. Bütün bunları bir yerə yığsanız, sual: Niyə ingilis dilində sərbəst danışa bilmirsiniz? Bu, mənim sizə iki sualımdır. İkinci sualımız, deyirlər ki, ingilis dilini mükəmməl şəkildə bilmək üçün sən Səhr axşam qrammatika öyrənməlisən və çoxlu sözləri əzbərləməlisən. Şəxsən mənim Azərbaycanı tanıdığım yüzlərlə insanlar var ki, söz ehtiyatı nə az da çox 3-5 min arası, bütün qrammatik test çalışmalarda mükəmməl şəkildə həll edir. Yenə də sualım budur. Bəs niyə onlar mükəmməl şəkildə ingilis dilində danışa bilmirlər? Nəyəcə danışa bilmirlər? Onlar dil daşıdığı sənin dinliyəndə bu çıl ola bilər, YouTube ola bilər, hətta canlı bir ingilis dərsində iştirak edəndə Orxan müəllimə onu başa düşə bilmirəm deyirlər. Və nihayet 3-cü sizə sualın. Sizcə nəyə görə ingilis dili öyrənməyə çalışan əksəriyyət insanlar 2023-cü ildə bu prosesi yarımçıq qoydular? Əslində hər il olduğu kimi. Bu üç sualın cavabını mən dəfələrlə öz səhifəmdə cavablamışam. Bunlardan ikisi metodoloji, biri isə gördüyünüz kimi psixoloji suallardır. Amma əfsuslar olsun ki, müəyyən bir psixoloji məqam var ki, insanlar həqiqəti bilsələr də, lakin şuuraltılarında illərlə bəslədiyi o inanc sisteminə dayanaraq, misal üçün tez bazar, təcili çıxış yolları axtarmağa çalışırlar. Və ingilis dili də bu alanda istisna deyil. Onlar yenə də 3 ay ingilis dili öyrənmək istəyirlər. Yəni də 6 aya, bilmirəm mükəmməl şəkildə ingilis dilini bilib xariciyə getmək isteyənlər və s. Bu mesajları mən gündə əlinə 70 insanın dilindən eşidirəm. Amma gəlin 2024-cü ildə artıq bu sualları verməyə belə lüzumumuz qalmayacaq şəkildə keçərik. Gəlin 2024-cü il. Sözün əsl mənasında, məntiqlə, rasionallıqla, faktlara və statistiqaya əsaslanan bir metodla İngilis dilini öyrənmək və onda görəcəksiniz ki, bax burada dediyim bu gün 2024-ün ilk günlərində dediyim sözlər 2025-ci ilin ilk günlərində deyilməyə ehtiyac qalmayacaq. Çünki eyni şeyləri 2019-da, 20-də, 21-də, 22-də, hətta 23-də dedim. Lakin hələ də 24-ə qədəm qoyub, amma kurslarda gəzən və ingilisini öyrənə bilməyənlər var. Bir haşiyəyə çıxım deyim ki, mənim fikrim o deyil ki, siz kurslara getməməlisiniz əsla, lakin kurslara getməyin də məzmununu və məqamını sizlər üçün açıqlamışam. Qısa desək, misal üçün beynəlxalq imtahanlara hazırlaşırsınızsa, SAT, IELTS, TOEFL problem yoxdur. Onlar bacarıq dəstləridir və yaxşı olarkət də məhəllindən işləyəcəksiniz. Lakin ingilis dilini səlis bilmək, bir həyat tərzləri dəyişdirmək, bir xarici şirkətlərdə işləmək, kinolara baxmaq, universitetə girmək üçün inanın ki, bu kurslarla alınmayacaq. Aldığınız aid indiyə qədər alınacaq. Bunu yalnız və yalnız self-study ilə etmək mümkün olacaq. Ona görə də çox uzatmadan demək istəyirəm ki, yoldaşlar, gəlin 2024-cü ilinizi də itirməyin. Elə bax gecikmədən bu il başlayın. Artıq 2025-ci ilin əvvəlində bu videonu çəkəndə biz daha çox uğurlarımızdan danışaq. Hər birinizə uğurlar və gözəl dil arz edirəm. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.